Uşaqları qəşəng yemək yiyəndə ya da şirin-şirin hərəkətlər eləyəndə ya da muşul-muşul yatanda əzizləmək çox asandır. Bunu ən ağır nevrozlar belə rahat bir şəkildə, heç əsəbləşmədən, qıcıqlanmadan eləyə bilərlər. Əsas məsələ, uşaq səhv addımlar atanda ya da nəyisə vurub sındıranda, qışqırıb, bağırıb istədiyini əldə eləməyə çalışanda, sənin ona necə davranmağın, onun özünə necə davranmağını formalaşdırır. Bugün neçə nəfər var ki, özünün elədiyi səhvlərə deyir ki, canın sağ olsun, düzəldərsən bunu. Məncə bu çox azdır. Çoxumuz özümüzə mərhəmət eləmirik. Əgər uşaq vaxtı valideynlərin tərəfindən yetəri qədər mərhəmət göstərilməmsənsə, özünün özünə eləyəcəyin mərhəmət ən sonda, bəlkə də heç ümumiyyətlə özünə duyduğun duyğular, hisslər rasionunda yoxdur. Və əgər səndə özünə mərhəmət formalaşmayıbsa, sən özün özünün ən qəddar tənqidçin olacaqsan. Və özünə qarşı duymadığını mərhəmət ki var, özünü artıq yetərsiz və dəyərsiz hiss etməyinə səbəb olacaq. Bu həyatda sənə səndən çox mərhəmət göstərə biləcək birisi yoxdur. Sən özünə bunu eləməyi bacarmırsansa, başqalarından gözləyəcəyin mərhəmət həmişə əskik qalacaq. Çünki sən özün özünə o mərhəməti duymursan. Bir yerdə insan özünə mərhəmət eləməyəndə heç səhvlərindən də dərs çıxartmır. O qədər özünə qəddarca yanaşır ki, fikir vermirsənsə, uşaqlar damlanıldıqları şeyi daha çox eləməyə meyilli olurlar və gizli eləməyə meyilli olurlar. Niyə? Çünki oradan bir dərs çıxartmırlar. Bil ki, özün özünü nə qədər danlayırsansa, özünə qarşı nə qədər qəddarsansa, o qədər də az bir dərs çıxartmış olacaqsan, o səhvləri yenə təkrar-təkrar eləyib, təkrar-təkrar özünü danlayacaqsan.